Var. Gör nə mədəni oğlandı, şokolad kimi. Deyir, pul verəcəm aşkım, Mercedesini gedib yuduzdurarsan. Neli, ne var indi sənə? Ay can, Nə tər eləyəsən, nə tər elçi gələk? mənə nə elçi gələsən? Ha vaxt gəlmək istəyirsiniz? Aliyə Gəncəyəmi? Hə, dana haraya gələsən ayrı, Gəncəyə gələsən də ayrı. Hə, daha Gəncədə işim var, mən bir həftəyə daha Gəncəyə gələcəyəm. Gəncə kim var? Gəncədə mən. Gələndə xəbər elə. Dostum var Gəncədə, onun yanına gələcəm. Mənə bax, ey aşkım. Mənə bax. Amma sən mamam məni bəyənir. Niyə bəyənmir? Yox, bilmirəm. Niyə bəyənmir? Yox, mənə deyəndə sən mamam məni görübdü, şəklimiz adı, videomuz adı göstərib sən arvad. Baxdı, belə gördü, gördü, göz atdım. Göz haqqı gördü. Deyir, göysək dedi. Ay aşkım, nə dedi mənlə? Dedi, kukuladır, kukula. Hə, mən gəlin eləyəcək özünə deyir. Hə, gəlin eləyəcək, sən qoyarım işləməyə. Ay Allah, gör, mən onsuz işləyə bilmirəm, amma mən evdə də işləyə bilmirəm. Sən mən qoyaram işləməyə. Mən servanın başına saxlayırsan, nə deyirsən ki, sən qoyaram işləməyə. Qamın belində kukula kimi.